Bu mənim doğma şəhərimdir. Meyvələr və qabıqlar təpəsi. Mega meyvə. Mən tapdım. Hepino Bobbi! Hələ əlimdən meyvə alan olmuyor. Dünki qabağına mən çıxmamışam. Dafiyə, sərbən. Uça bilirəm. Hər şey çox sadədir. Axı sən quşsan. Mən səni çıxartdım, qayəli yerədim. Sənə dimdiyimdə qurtlar gətirdim. Öz balam kimi yedizdirdim. Dayan, mənə nə yedizdirdin? Onlar müxtəlif xəstəliklərin daşıyıcılarıdır. Və insanları qorumaq üçün mən onların hamısının axırına çıxacaq. Qorxduğum başımıza gəldi. İnsanlar bizim evimizi tapdılar. Təbiət bizə silah verib. Tikanlarınızı buraxın və heç nədən qorxmayın. Mən Bobbiyəm. İynələrimi sizi qorumaq üçün buraxıram. Ona görə ki, siz mənim dostlarımsınız.